hansı ki bu suyu satırlar, ağız biri yoxdur, rəhbəri yoxdur. Aidiyyatı qurumdan imdad tələb edirik, qədim ağaçlarımız yanıb gedir. Kanalımıza müraciət edən Şəmkir rayon Tatarlı kənd sakini Talih Ələsgərov bildirir ki, əkin sahələrini suvarmaq üçün sudan istifadə edə bilmirlər. Əlavə edir ki, aidiyyatı qurumlar həyat mənbəyi olan suyu pul qarşılığında imkanı olan şəxslərə satırlar. Vətəndaş icarəyə əkin üçün torpaq sahəsi götürmək istədiyini, lakin mümkün olmadığını qeyd edir. Şikayətçi məsələ ilə bağlı rayon icra hakimiyyətinə getdiyini, lakin başçı ilə görüşə bilmədiyini əlavə edir. Baxın, suyu satırlar. Gördüyünüz kimi, belə şey mi olar? Sudan sadə biz qıtlıq çəkirik. Gördüyünüz kimi bu suyu satırlar. Ağız biri yoxdur, rəhbəri yoxdur. Aidiyyatı qurumdan imdad tələb edirik. Qədim ağaçlarımız yanıb gedir. Yonca sahəmiz batıb gedir. Bunlar da öz aşağılarında yəni gedirdi. Aşağıcı da xana su satırlar, zəhmə su satırlar, bizi kimlərinə qoymurlar, qalmış qırla-qırla. Buna bax, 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 suyun bolluğuna bax. Turbalardan apar və artığında apar, yine satırlar. Su idarəsinin müdürləri, civarları, sahə rəisləri, bir neçə şəxsdir. Əlin deyir, vurma suya, səni öldürərəm, kəsərəm. Biz neyiniyək, nə tereyliyək, oğurunca bunu da kəsib aparıram ki, aparam yonca sahəm sürüyəm, burada da imkan vermirlər. Xahiş edirəm, tədbir görəsiniz. Buna bax, belə olar, buna bax, dağ yığıblar qalanı. Belə də kəzzaflıq olar, mənim də su payım var burada. Xahiş edirəm, tələb edin. Köməkdarıq edin, aidiyyatı qurumları, sizə də səslənin. Su Meynarası Naziriyini. Xahiş edirəm, bu haqda tədbir görəsiniz. Çox-çox sizdən xahiş edirəm. Buna bax, günümüzə, saatımıza bax, buna bax, nə günlər çəkirik. Bax, görürsünüz də yağın ki, buna bax, suyun bolluğuna bax. Qalmışam belə. Mən də suyumu aparıb çıxarda bilmirəm. Kartolumu sulaya bilmirəm, yonca sahəmi sulaya bilmirəm. Yanıb gedir, qabağına dağ yığıb, durbuyu da çəkib aparır. Gördüyünüz kimi, bax, bu durba da qeyri-qanunu çəkilib. Devlətin plansızından. Şəmkir rayonu icra batısının cibinə 100 min dollar pul basıblar, Zəyəm Cırdaxan cəmatı, onu qeyri qanunu yolla aparırlar, aparıb çıxardıqlar. İndi bizim su payımızı apardıqlarına görə, indi buradan yenə su paylarını götürmək istəyirlər təzədən bir də. İstəyirəm, gələm su açam, mənə də qoymurlar. Onların cuvarları, bizim kətdə bir iki nəfər cuvarlar var, onlar. İndi xahiş edirəm, bax, baba gördüyün ki, baba bu durbanın içindən bir su gedir. Bizim kəndin altından keçib gedir, indi qalmışıq belə mənim həddəl. Nə tərəliyək, nə qarəyək, bununla da yonca sulanmaq mı olar? Bu gedib heç oraya çatmır. 20 kilometr yola. Xahiş edirəm, bu haqda ciddi tədbir görəsiniz, hörmətli aidiyyatı qurumlar. Xahiş edirəm. Yaqın ki, cənab batçımızın saytına da bunu atacam. Özü yaxşı bilir ki, harə nə satdığını. Onların əlindən də bir iş görmək olmur, deyə xəbərimiz yoxdur. Bundan sizin xəbəriniz yoxdur. Nabavova turbiyaya bax, bunlardan sizin xəbəriniz yoxdur. Zəyəm Cırdaxan axır bu turba. Biz də qalmışıq suyun içində. Hal-hazırda aparıb gedirlər. İndi də su ola-ola qoymurlar əlimizi bizim suya vurmağa. Gördüyünüz kimi, mən Şəmkir rayon icra hakimiyyətinin qabağındayım. Mən gəlmişəm belə dərdim deməyə və lakin mənim sözüm və problemim dinləyə yoxdur. Hal-hazırda icarəyə yer götürmək istəyirəm. İcarəyə yer götürmək istəyirəm hal-hazırda. Gördüyünüz kimi, mənim problemim yerinə yetirilən yoxdur. Şəmkir rayon icra hakimiyyəti baxmır, mənim şikayətimə. 38 səfərdə qəbuluna düşmüşəm. Kimə deyim dərdim, nə tədiyim bilmir. Çox-çox sizdən xahiş edirəm. Bax, gördüyünüz kimi gəlmişəm. Özüm də bu dəqiqə hal-hazırda qorxa-qorxa çəkirəm ki, yəni ki, birdən gələr telefonumu əlimdən alırlar. Bu haqda yəni ciddi tədbir görəsən, mənim şikayətimə baxımda icarəyə yer götürmək istəyirəm. Gördüyünüz kimi icarəyə yer götürmək istəyirəm, mənim şikayətimə baxan yoxdur. Daha doğrusu, icarəyə yer götürmək istəyirəm. Deyirlər, yer yoxdur. Özləri 500 min hektar yer əkirlər, lakin bana bir xəbərətlər, bana bir neçid verir, biz ipucu verirlər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona yardım edilməsini və su probleminin aradan qaldırılmasını xahiş edir. Çox-çox sizdən xahiş edirəm, hörmətli cənab prezidentimiz, hörmətli Mehriban xanımız. Şəxsən, başda siz olmaqla buna əncəm qılmasanız, bu ayrı yolu yoxdur. Çox-çox sizdən xahiş edirəm.
Şəmkir rayon icra başçısı bu işlere göz yumur. Aidiyyatı qurumlar bundan xəbər tutar, bir bu haqda ciddi tədbir görür. Çox-çox sizdən xahiş edirəm ki, bizim su payımızı verəsiniz, biz də aparaq vaxtı-vaxtında meyvəmizi, qədim ağaçlarımızı sulayaq. Yonca sahəmizi sulayaq. Batıb gedir. Bunlar suladığı kimi, bax pisdir, niyə sulayırlar, pisdir, niyə aparırlar. Bunlar suladığı kimi biz də sulamaq istəyirik.